İkinci Qarabağ müharibəsinin qazisi Bayramov Eşkin Qaçay oğluna bir gecə saat 4 iradələrində zəng gəlir. Gəl obyektə yoxsa obyekti dağıdırıq deyərək evdən çıxarırlar. O gəldikdə obyektə naməlum iki qadın və iki kişi tərəfindən içkiləri içib şəhidlərin şəkillərinə atıldığını, obyektin dağıldığını görür və mübahisə edir. Buna görə həbs edilən qazimiz haqsızlıqlara dözməyib özünə xətər yetirmişdir. Eşkinin anasının iddiaları isə bizi daha da narahat etdi. Daxili İşlər Nazirliyindən Baş Prokurorluqdan xahiş edirik bu işi nəzarətə alıb düzgün araşdırılmasına köməklik göstərəsiniz. Bugün şəhidlərimizə hörmətsizlik edən bu şəxslər cəzalandırılmalıdır. Çünki bizlər üçün vətəni uğrunda canlarından keçən şəhidlərimizə belə hörmətsizlik edən ancaq düşmən ola bilər. Qarşı tərəfində mövqeyini dinləməyə hazırıq. Açıqlamaları video kadrla sizə təqdim edirik. Mən sizi narahat eləməkdə Bayramov Eşkin Qaçayoğlunun anasıyam, qazinin. Ayın 13-dən mənim oğlumu tutub salıblar içəri. Mənim oğlumu tutmaqda ən çox günahkar Röyaldır. Danışa bilmirəm, məni bağışlayın. Mənim oğlumu çağırdılar, gecə saat 4 idi. Avqust ayının 14 idi deyəsəm. Çağırdılar ki, gəl obyekti aç, açmasan obyekti dağıdacaq. Obyektdə də şəhidlərin şəklini bulubdu. Orada bir-iki dəfə zəng elədilər, bu adboy elədi, götürmədi. Sonra durdu, getdi. Gedir ki, bütün şəhidlərin üçünün şəklini cırıblar. Şəhidlərin üstünə pivəni içib pivə atırlar. Nə bilim, orada divanzad var, onları dağıdıblar. Bu da gedib, maşının biri sürüb gedibdi. İkinci maşının qabağına maşını çəkib, saxlayıbdı. Saxlayıb tək olaraq. Onun sol tərəf gözünün bu nahiyyəsindən bir yumruq vurmuşdu. Mən getdim, o adamı gördüm. Ondan gündə Eşkini çağırırlar, gəl, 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 gəl. Bu da getmirdi. Bunun özü də çox ora-bura video göndərdi ki, mənim obyektimdə gedib şəhidlərə bu haqsızlıqları eləyiblər. Amma ona heç kim hamıya allatdı. Onu Samir müəllim var. O da alladıb ki, bu işin üstündən keçəcək, qutarıb gedəcək. O vaxt çatdı ki, bu ayın, noyabr ayının 13-də bizim evə zəng gəldi. Evə deyəndə mənim qızıma zəng eləyiblər. Həmin moment Eşkin orada baxır ki, bu müstəntiqin nömrəsidir. Orada nervlənir, durur, gedir müstəntiqə, deyir ki, nə, sən nəyə görə məni çağırırsan, özümü çağır. Sən cavan ailənin evinə niyə zəng eləyibsən? Həmin vaxtda o nömrəni də qoymuşlar, nə bilim, Instagrama qoyublar nömrəni. Qızı axşamdan narahat edirdilər. Röyalın zəngindən sonra, Eşkin elə eləyəndən sonra da o nömrəyə zəng də gəlmədi. Röyal müəllim hələ mənim oğlumdan başqa qızımın da ailəsini dağıdırdı. Həmin moment Eşkin gedir, deyir, sən nəyə görə mənim ailəmə zəng eləyibsən? Mənim evimdə atam var, qardaşım var, zəng eləyirsən onlara elə. Sən qadına nə üçün zəng eləyibsən? Ona görə nervlənib, əlində bıçaq varmış. Bıçaqla özünün qolunu kəsibdi. Eşkin evdə nervlənəndə qabı da qırır. Mən bu torpaq uğrunda olub, vətən uğrunda olub. Mən ona nətər dözürəm, dözürəm ki, vətənim uğrunda olubdur. Eşkini orada o qədər məcbur edirlər, Eşkin bıçağı götürür özünü doğru. İndi mən hara zəng eləyim, hara deyim, hara baxsın. Yalandan mənə deyir ki, Samir müəllim gedib deyirəm, Samir müəllim, mənim qızımın da ailəsi dağılır. Samir müəllim deyir, düz eləyib Röyal müəllim. O vurulanın da çənəsi qırılıb, çənəsinə plastik qoyulur. İndi mən istəyirəm, o vurulanın çənəsini geçsinlər, yoxlasınlar, görə əgər qırılıbsa, onlar elədikləri haqsızlığı mən haqlı hesab eləyəcəm. Amma mənim səsimə səs verin. Mənim oğlumun ayın 7-sində yaşıdır. Mən artıq dözə bilmirəm. Ayın 8-də mən baş idarənin qabağında gedib özümü yandıracam. Sağ olun, qadan alım. Görün mənim harayıma səs verin.
Mənim oğlum xəstədir. Mənim oğlum bu dərmanları qəbul eləyir. Bax, bu dərmanları mənim oğlum qəbul eləyir. Mənim oğlum dərmansız orada nə vəziyyətdədir, mən bilmirəm. Mənim oğlum bu dərmanlarla yatır, bu dərmanlarla durur, tez-tez qıc olur. Dermanları mənim oğlum qəbul edir. Ay sizə qurban olum. Azərbaycanda yaşayırıq. Azərbaycanın torpağı uğrunda da mənim oğlum el olub. Bu qədər haqsızlıq olmaz. Biz tutduğumuz vəkillərə təpinirlər, deyirlər irəli durma. Qoymurlar vəkil də tutaq. Neçə vəkil tutmuşuq, hamısı geri durubdur. Buradan bir cənabdan prezidentimizə demək istəyirəm ki, mən ömür boyu bu şəhidlərimizin qanını yerdə qoymamışam. Ömrü boyu da bunlardan ötürü canımla yox, hər şeyimlə keçməyə hazıram, qanımla da elə hər şeyimlə. Bir dənə güvəndiyim yersənsə el haqsızlıq eləyirlər şəhidlərimizə. Bax, buna bax, bax. Mən, bura mənim obyektimdir, bura mənim qardaşlarımın durduğu yerdir. Bilmirəm kimdir, tanıyıram ey belə kimlərdir. İki nəfər qız, iki nəfər oğlan gəlbə pivənizə götürürlər. Deyirəm, şəhidlərimiz var burada. Eləmək olmaz, buranı dağıdırlar buna. Buraları darmadağın eliflər. Deyir, biz nə bilim, filan kəsin adamlarıyıq, səni göçüstürərik. Nə bilim, nə qararıq. Gəlirlər, buranı dağıdırlar. Deyirəm, xahiş edirəm, neçə və plakatı zadzırıblar. Deyirəm, burada şəhidlərimiz var. Eləmək olmaz, şişmək olmaz. İşçini çıftınlıyorlar şahitlerin üstüne lan kardeşim. İkinci Qarabağ qazisi Bayramov eşqinə. Qolumun vətərarı doğranır. 4 günlük Bakıdayam. Gəlmədiyim banisə yoxdur. Gətirirlər banisələrin birində bir dənə tramal vururlar. Aparırlar tullıyorlar, çıxardırlar çölə. Gedirəm 2 saatdan sonra iğnənin ağrısı keçəndən sonra gəlirəm bir də. Başımı oynatırlar.